Bayor İsmailov. Asaqqal niyə belə qayda pozursunuz siz burada? Fikirliydim ona görə. Siz yol hərəkəti haqqında qanunun tələbini pozdunuz, razılaşırsınız? Bəli, bəli, bəli. Haradan keçməlidir Ay Rəşad, hər ehtimala qarşı soruşuram. Piyada keçsinlər. Niyə avtobus bura sizdən ötü girə bilmir, niyə? Qanun yazmışsınız? Bir daha vətəndaşlara deməkdə məqsədimiz odur ki, hər zaman inzibati tənbih tədbirləri həyata keçirmədən profilaktiki tədbirlərin də keçilməsinə üstünlük veririk ki, bu da təbliğatın gücləndirilməsi kimi başa düşülməlidir.